ki, Allahın məqfəliyyə nubəlləti təhqisib dua. Buyur ki, Allah mənim o günahlarımı bağışla ki, o günahlar dualarımın qəbul olmasının qarşısını alır, yəni dualarımı həbs edir. Yəni, bir sıra günahlar vardır ki, həqiqətən o günahlar səbəb olur ki, insanın duası qəbul, duanı rədd edir. Adamlar məsələn deyir ki, elə dua edir, duamı qəbul edir. Əlbəttə ki, böyük alimlərin sözləri var ki, buyururlar ki, insan ki, həqiqətən xalis niyyətlə dua edirsə, buyururlar ki, onun duası da xoşa getməz. Ya Allah duasını qəbul edir, hər nə dua edibsə, onu qəbul edir. Ya Allah o duanın qəbul olmasını saxlayar, mümkündür insanın başından yaşadığı həyatdan, mümkündür başından bəla gələn zaman, Allahın tutar ki, dua eləmişdir, Allah falan şey, məsələn, mənə falan şey, nəsib elə, Allahın tutar o duanın qəbul olmasını, o bəlanı eləyər, dərdini aradan aparır. Üçüncüsü də vururlar ki, məsələn, insan ki, mən görürəm, duam qəbul olmur, üçüncüsü də vururlar ki, Allahın tutar o duanın qəbul olmasını saxlayar, qiyamət görür ki, qiyamətdə bizim ehtiyatımız olacaq, bir sıra yerlərdə Allahın lütfünə. Orada ki, deyir, o kişən gedir, görürsən ki, onu qəbul, Allah onu saxlayıb qəbul olmasın, məhz o günləyir. Lakin İmam Səddin Aleyhisselamın bir dənə günahların, bəzi günahlar var ki, sahab olur, insanın duası qəbul olmasın, sizlə olaraq diqqətçət çatdıran. İmam Səddin Aleyhisselam vurur ki, birinci günah ki, sahab olur, insanın duası qəbul olmasın, ki, insanın pis niyyətli olmasıdır. Məsələn, insandır da, önünüzdə oturub evdə, bir şeydə, insan görürsən, niyyətlində pis şeydə keçirdi. Hansı bir günah, kimisə məsələn, hansı bir məsələn, zanəhəm fikrinə keçir. Günahın fikrini yerinə yetirməli, qəlbiyyəsə keçirməli insan olar, duasını qəbul olmalıdır qarşısında. İkinci əmr odur ki, insan zamanlıqdan uzaqlaşır. Məsələn, insan qohumlarıdır, qonşusudur, dostudur da, məsələn, bir dənə xoşgəlməz hadisə qədər ondan tam uzaqlaşıb ondan əlaqəni kəsir, qarmışam. Ki, bu da amir hesab olur ki, insanın duası qəbul olmaz. Üçüncü əmr odur ki, insanın pis dilində olması. Pis dildə olmalı, bahis olur ki, insanın duası Allah dərgahına məqbul olunmasın, qəbul olunmasın. Məsələn, insan kiməsə töhmətmir olur, böhtər atır, antı şahid olur, nə bilim, qeybət edir, paxıllıq edir, söz gəzdirən edir ki, buna deyirlər, nə? Pis dildə olmalı ki, bu bahis olur, bu əməli yerinə yetirməli, insanın duası Allah dərgahında qəbul olunmaz. Dördüncüsü budur ki, insan söhüş və yaxud təhqir etməli kimsə. Fərq yoxdur, düşmən, məsələn, insan düşmədə başa söhüşdür. Düşmən söz görürüz, amma söhüşsür və yaxud düşmənə belə insanı söhüşür və təhqir etmək olmaz ki, bu amir var, çünki insanın duası Allah dərgahında qəbul olunsun. Beşinci də İmam Səddin Aleyhisselamın qorduğuna əsasən, vacib namazlar, insan gündəyi namazların təxə salmalı var, çünki insanın Allah dərgahında duası qəbul olmasın. Mümkündür bu, hücubu vurur, ibadəti, namazı, gündəlik namazı təxə salmalı, mümkündür bu namaz qəbul olmalı olsun. Yəni, böyük bir namaz qılmıyıbdi, o da namazına təxirə salardı. Bu, hadisə onu da şamil ki, böyük bir namaz qılmıyıbdi, bir elə mən görəm ki, onu qəbulmu nəyə görədi? O namaz qılmaqa görədi. Baxdı ki, mömindir. Yaşmış olan defamat namazına duran, durur ki, duan ki, sənin qəbul, bu gün vaxtı olan bir sınıf ola bilər ki, vacib namazlar vaxtı-vaxtında qılmırsan. Evdə sən, işdə sən, bir saat, iki saat gedir bazarından, istisna başqa şey, istisna danışmırsan, normal olaraq. İmkanı namazına qılmamışam. Bəs bu günahlar sağlar ki, insanın Allah dərgahının duası qəbul olmasın. İnşallah Allah mütləq tohu yana edəsin ki, biz belə bir günahlardan, duanı həbs edən günahlardan Allah mütləq bizi uzaq saxlasın. Allah mütləq inşallah bizim dualarımızı müstəcəllərdən qərar versin. Muhammed və Ali Muhammedən, sələmə aleyhissələlə. Allah sələmə aleyhissələlə.